Qubadakı mövcud alma bağları 35-40 il öncə əkilib. Bugün bioloji inkişafdan dayanan meyvə bağlarında hər il məhsuldarlıq ilbəil azalır. Bu səbəbdən də təsərrüfat sahibləri müasir tipli, super intensiv bağlara üstünlük verirlər. Son illər ümumilikdə Qubada 1800 hektar super intensiv bağ salınıb. Bunun 1000 hektarını alma, qalan hissəsini isə digər meyvələr təşkil edir. Bağbanları həvəsləndirən ilk amil yeni tipli bağlarda məhsuldarlığın 3 dəfə artıq olmasıdır. Digər tərəfdən isə super intensiv bağlar tez məhsul verməklə yanaşı, xəstəlik və zərərvericilərə qarşı da davamlıdır. Köhnə bağda 666 ağac isə 1 hektarında, burada 2500 ağac əkimidir. Məhsuldarlıq da 1-3 dəfə ondan artıqdır. Öbürsü bağlarda məsələn 8-ci ildə məhsula düşürdüsə, bu bağlarda 3-cü ildə məhsula düşür. Məndə 2-ci ildədir. Hələ bu il mən buradan armud, alma, gilas, gəvalı müəyyən qədər satışa çıxarmışam. Xəstəliyə, zərərvericilərə qarşı çox dözümlüdür. Ümumiyyətlə fəhlə üçün də çox münasibdir. Yığımı zadır və çox yaxşıdır. Onda biz əllə verirdik kübrələri, indi damcı üsulla veririk. Birbaşa hələ boru üsulla birbaşa yayımlanır bütün bağa. Çox keyfiyyətli məhsul da əldə eləmək olur. Super intensiv bağların damcılama üsulu ilə suvarılması isə fermerlərin daha bir çətinliyini həll etməyə imkan yaradır. Belə ki, bu bağların əsas üstünlüklərindən biri də odur ki, burada az su ilə çox sahəni sulamaq mümkündür. Bu isə o deməkdir ki, xüsusilə yay aylarında yaşanan suvarma problemi aradan qalxır. Quba Dövlət Aqrar İnkişaf Mərkəzinin sektor müdürü Tarverdi İsmailovun sözlərinə görə, ənənəvi bağlarla müqayisədə super intensiv bağlarda suvarma suyuna 5 dəfə qənaət edilir. Respublikamızda, o cümlədən də rayonumuzda son illərdə suvarma suyunun kifayət qədər olmaması bu baxımdan da sudan qənaətlə istifadə etmək zərurəti yaranmışdır ki, bu baxımdan da böyük üstünlüklər, super intensiv meyvə bağlarının suvarılmasında böyük üstünlüklər vardır. Belə ki, intensiv meyvə bağlarının suvarılmasında klasik bağlara nisbətən 5 dəfə az su istifadə olunur. Təsəvvür edin, 5 dəfə su az istifadə olunması bu o deməkdir ki, deməli 5000 hektara 1000 hektarının suyu kifayət edir ki, 5000 hektar intensiv meyvə bağlarının suvarılmasını mümkün olsun. Qeyd edək ki, Quba ilə yanaşı Xaçmaz və Qusar rayonlarında da son illər super intensiv bağçılığa maraq yüksəkdir. Hazırda şimal bölgəsində ümumilikdə 5000 hektardan artıq müasir tipli bağ sahələri mövcuddur.